Ölkədə və dünyada baş verən ən son hadisələrdən xəbərdar olmaq üçün kanala abunə olub, videonu bəyənib, paylaşıb, bizə dəstək ola bilərsiniz. İndi isə keçək xəbərə. Erməni ordusunun hansı məqsədlə kazarmadan çıxdığı məlum olmasa da hərəkətə keçdiyi dəqiqdir. Çünki 1 aprel 28 iyun tarixlərində Ermənistanda ehtiyatda olanlar hərbi təlimlərə çağırılıb. Hesab etmək olar ki, canlı qüvvə və hərbi texnikanın hərəkətliliyi bu təlimlərlə bağlıdır. Səyyar TV Global Info-ya istinadən xəbər verir ki, bunu siyasi şərhçi Asif Nərimanlı Ermənistanın sərhədə canlı qüvvə və hərbi texnika cəmlədiyinə dair yayılan informasiyaları şərh edərkən deyib. Asif Nərimanlı qeyd edib ki, təlimlərdə müəyyən detallar xüsusilə diqqət çəkir. Birincisi, təlimə çağırılan hərbçilərin sayı 5000-ə yaxındır və xüsusi üstünlük zabit heyətinə verilib. Mövcud vəziyyətdə 5000-ə yaxın hərbçinin təlimə cəlb edilməsi şübhələrə yol açır. İkincisi, təlimə cəlb edilən hərbçilərin Azərbaycana qarşı təxribatlara cəlb edildiyi təcrübəsi var. Ötən ilin sentyabrında sərhəddə törədilən erməni təxribatından sonra ordumuzun cavab addımları nəticəsində məhv edilən hərbçilər arasında 25 günlük təlimə çağırılanların olması bunu təsdiq edir. Bu kontekstdə Ermənistanın təlim adı altında orduya 5000-ə yaxın hərbçi cəlb etməsinin mümkün təxribata hazırlıq məqsədi daşıdığı istisna edilməməlidir. Şərhçi vurğulayıb ki, Ermənistanın Azərbaycanla döyüşmək gücünün olmadığı bəllidir. Lakin mövcud situasiyada sərhəddə təxribatlara əl ata biləcəkləri gözlənilən ssenarilərdəndir. Belə bir təxribatla sərhəddə gərginlik yaradacaq Ermənistan hakimiyyəti bundan 4 kəndin qaytarılmasını əsaslandırmaq üçün istifadə edə bilər. Paşinyan Tavuş səfərində kəndləri qaytarmasaq müharibə olacaq demişdi və bunu daxili ictimai rəydə isbatlamaq üçün kiçik həcmli hərbi macəraya gedə bilərlər. Lakin bu, baş verən proseslərdə kiçik elementlərdən biridir. Əsas hədəfin Qərbin Ermənistanın təhlükəsizliyinə cəlb edilməsi olduğu istisna deyil. Aprelin 5-də Brüsseldə keçiriləcək Ermənistan-Avropa İttifaqı ABŞ formatındakı görüşün Qərb qüvvələrinin Cənubi Qafqaza girişi üçün qapıların geniş açılması məqsədi daşıdığı məlumdur. Bu görüş ərəfəsində, yaxud görüşdən sonra Azərbaycanla sərhəddə baş verə biləcək eskalasiya Qərb qüvvələrinin Ermənistanın təhlükəsizliyinə cəlb edilməsi üçün əsaslı arqument ola bilər. Eyni zamanda, belə bir eskalasiya Rusiyanın Ermənistandakı mövqelərinin vurulması ssenarisində də lazımlıdır. Bu baxımdan, Ermənistanda ehtiyatda olan 5000 hərbçinin cəlb edildiyi hərbi təlimlər və Cənubi Qafqazda gözlənilən planlar fonunda Azərbaycanla sərhədə canlı qüvvə hərbi texnikanın cəlb edilməsi xəbərləri mümkün təxribat hazırlığına dair gözləntiləri ön plana çıxarır. Çox açıq şəkildə qeyd etmək lazımdır ki, Ermənistan hökumətinin Tavuş vilayətinin 4 kəndi ilə bağlı heç vaxt ambisiyaları olmayıb. Səyyar TV Global Info-ya xəbər verir ki, bunu Ermənistanın baş naziri Nikol Paşinyan deyib. Bizim siyasi mövqeyimiz ondan ibarətdir ki, Ermənistanın beynəlxalq səviyyədə tanınmış ərazilərindən başqa heç bir iddiası yoxdur. Qızılhacılı kəndi bugün 100% Azərbaycanın nəzarəti altındadır. Paşinyan bildirib ki, hökumət üçün Ermənistan sərhədinin harada olduğunu dəqiqləşdirmək çox vacibdir. Qeyd edək ki, Paşinyan 4 kəndi Tavuş vilayətinə aid etməklə təhrifə yol verir. Belə ki, sözü gedən kəndlər və digər 3 anklav Qazax rayonuna daxildir. İrəvan 4 kəndi qaytarmağa hazır olduğunu bildirsə də, yerli əhalinin buna qarşı olması ilə bağlı fikir yaradır və prosesi uzadır. Xatırladaq ki, bir qədər əvvəl Ermənistanın Azərbaycanla sərhəddə qoşun yığması görüntüləri yayılıb. Az öncə Ermənistan ordusunun sərhədimizə qoşun yığması barədə yayılan məlumat və videonu erməni kanalları dolayısıyla təsdiqləyib. Səyyar TV Global Info-ya istinadən xəbər verir ki, erməni hərbi portalı Telegram kanalı görüntülərin Arazdəyən istiqamətində qeydə alındığını bildirib. Qoşunların və zirehli texnikanın Arazdəyəndən keçərək Naxçıvanın işğal altında olan Kərki kəndinə doğru hərəkəti görünür. Erməni kanalı iddia edilib ki, güya birinci videoda qoşunların adi rotasiyası, ikincidə isə sürücülərin təlimidir və heç də sərhədə qoşun yığılmır. Qeyd edək ki, sürücülərin təlimi zamanı hərbi maşınlarda niyə əskərlərin daşındığına aydınlıq gətirilməyib. Və ümumiyyətlə, sürücülərin təlimi niyə kütləvi, qoşqulu artilleriyanın və əskərlərin daşınması ilə məhz sərhəddə həyata keçirilməlidir. Halbuki qoşunların yer dəyişməsi və təlim adı ilə tanklar da daxil olmaqla, qoşqulu hərbi yük maşınlarının sərhədimizə doğru irəliləməsi açıq aydındır. Xatırladaq ki, bir qədər əvvəl Ermənistanın Azərbaycanla sərhəddə qoşun yığması görüntüləri yayılıb.